İndi Anta Klos'un adı o lazımdı bize. Zeynəsli 11 tuş oynuyor. Zeynəsli bu dəqiqə 11 tuş oynuyor. Oynuyor online. Ümumiyyətlə istifadəsinə görə apostrof mənə görə ən hörmətli durğu işarəsidir. Çünki nə elədiyini qoyduğun anda bilirdin. Hipokratın andı bu saat çox çətin məsələdir. Reski dedin ki, and içirəm ki... Oxumayaq sonrasını. Onun bilir. Sonrasını oxumayaq. Və bütün tanrıların şahidliyində and içirəm ki... Asa. Ha. Onda dayan. Görürsən Herodotun andı var. Ata yurdunu oxumayın. 90 dərəcəli üç bucağın yan güzgüləri. Sizcə Tarzanla Maquli bir yerlərdə qohum deyil. Tarzanı meymun döyüdür. Maquli özü öz divişin yazsın. Bir de meymun növ var. Götü narahat edici dərəcədə qırmızıdır. Hə, hə, ağ sifətdir. Çox qırmızıdır. Meymunun bir martini içmə haqqı var da, irdə bir dəfə. Məncə yox. Bizdə Tarqozdakı meymundakı həmən fotoqraf tanışım var da. Salam! Balaca vaxtı qonaq gedirdin ora-bura, əmin ilə tutaq ki. Yemək gətirirdilər, yeyirdin, birdən sənə deyirdi ki, hamısını yeməsən başva tökəcəm. Bunu çox evə gedəndə belə bir şeylə qarşılaşırdın. Məsələn, sən, əmin sənə elə deyil. Yox, yox. Balaca uşaq olursan, yeyirsən, məsələn, qabında qalsa, bizdə qabında qalanda başa tökürlər ha yeməyi. Belə bir şey yeyirdilər. Bizdə şey təhdidi. Şey, yeməsən nişanın çirkin olacaq. O da var. Amma heç vaxt onu görmədim də. Bilsən, mən həmişə şahid olmaq istədim ki, kimsə yeməsin, onun bir başına töksünlər görüm. Amma o sən olmayasan da, hə? Ola bilər. Misal üçün, bu ehtimalda ev sahibi isə başa tökəcək. Amma bizim o şeyimiz var, necəyim, qaydamızdır, nişanlı çirkin olacaq. O heç, o... Mən niyə gedim çirkin bir nişanlı? Yox, yox. Bir də niyə nişanlı da, məsələn, niyə yoldaşın yox? Nə olur? Ola bilər ki, nişanı qaytara bilərsən. Çirkini niyə qaytarırsan? Amma mən çirkin, da niyə gedib çirkin birini sevsin? Çünki tam yeməmsən. Sonra makyajını siləndə görürsən. Məncə bunu istəyirlər, bütün hallar deyirlər ki, sənin nişanın çirkin, mənim oğlumun nişansı çirkin olsun istəyirəm mən. Bəzi evlərə gedəndə, o qonaq kimi gedəndə, orada evdə çirkin nişanını qarşılayır. Bir də görsən, mən məsələn ən xoşuma gəlməyən şey, soğanı diri saxlayırlar, hansısa yeməyin içində. Sən də deyəmirsən ki, bəs mən soğanı diri xoşlamıram deyə bilmirsən buna və uşaqsan olsun da. Desən də heç kim vecin almayacaq. Aparıb soğanı öldürüb gətirməyəcəklər. Hə, bilsən. Soğan ya dip diri olmalıdır. Yeməyə də girirsə tam ölsün. Hə, hə, hə. Sağ belə dişləyəndə bilməyəcək. Xırçıltısı olmasın. İçka vaxtı mənim ümumiyyətlə o ailəvi qonaq getdiyim yerdə ümumi masada oturma haqqım yox idi. Kənarda bir yerdə. Bir dənə nəsə düzəldirdilər. Boçkanın zadının üstündə. Hə, belə yerdə xalçanın üstündə. Getdiyim evdəki qonaqların uşaqları ilə belə. Bizə necə yeməklər? Özdə ən dadlı yeməklər baş masadaydı. Bizə sanki bir itkimi. Afisant yeməkləri kimi. Elə olanda da həmin uşaqları tanımırsan və çox az görürsən o uşaqları. Məsələn, həyatın boyunca 6-7 dəfə görürsən. O onlardan biridir həmin an. Qəribə bir abhavalar var onların. Kimsə kimləsə dostu. Qəşəng oyuncaqları var. Hə. Sən amma o şeydən deyilsən. Sadəcə yemək üçün, yemək masasında bir araya gəlmisiniz. Uşağı həm qırada 30 durub yedizdirə, həm deyirlər nişanlının çirkin olacaq. Hə, uşağa çox yedirlər. O travma verirlər uşağa. Azərbaycan gəncliyini çox pis yetişdirirlər. Bu uşaq sadəcə yeməyi yiyəcək ya da yeməyəcək. Niyə məsuliyyət yükləyirsən? O qonaq getdiyin evdə, nəsə bir də görsən qonağın uşağı ilə qaldığın evdə. Məsəl üçün, artıq daha yaxın. Öpüşürsən. O uşaqla nəsə eləyirsən, hayhuyda nəsə dəzəliyirsən. Rave. Və gəlir o evin valideyni də, o uşağı döyür. Amma sən heç sinirlənmir. O səhnə var. Ha, amma döyülmüş qədər olursan. Çox belə qalırsan ki, Allah, bunu döydü, bu, sən neyinir, bu artıq şey deyil, əyləncə bitdi və qalmışsan belə ki. Sənə də döyə bilər. Hə, sənə də döyə bilməz, yox. Bütün hər vuranda bir əyləncə bitirir. Gəlir, orada sənin də günahın var tutaq ki, amma sənə döyə bilmir axı. O uşağı döyür öz uşağını. Və daha sərt döyür, sənin əvəzivə də döyür. Sənə də qayıdır deyir ki, sən də ged ev bizə. Bu bir sənə deməkdir. Sən pis dirə burada. Elə bir şeydir. Məncə ona görə ona heç nə demirlər ki, çünki onun nişanlısı çirkin olacaq. Travma alıb döyəcək. Da buna nə deyir? Sən bəsdir. Uşaqların bir kola fanta sevgisi var. Özəl həmişə belə içirlər. Bütün uşaqlar, hə. Harasa gedir məclisə, bütün fikri kolan fantanı yandı. İstəyir oradakı bütün kola, özdə fantanı daha çox. Bilirsən niyə, bilirsən niyə elədi? Çünki evdə qoymurlar qazda sok içməyə. Qonaqlığa gedəndə bir boşluq yaranır. O boşluqda uşaq kola, fantazad, elə şeyləri istəyir ki, tez tüketsin ki, tez içsin ki, onu evdə qoymayacaq. Qonaq evindəki anada sevinir ki, belə mənim evimdə gəldi, gördü bunları, öz evində yoxdur. Hə, elə bilir ki, o ala bilmir deyə, hə. O doğrudan uşaq heç kompot da içmir.
kompot çox sağlamıymış kimi içirtməyə çalışırlar. Kompot hiç sağlam deyil. Pesokdur. Ha, şəkər də deyil, pesok. Onu mən çox sonra öyrəndim. Mən əvvəl öyrəndim ki, kompot ev şeyi olduğu üçün... Quş südündən sonra. Hə. Ev şey olduğu üçün daha belə sağlam bir şeydir. Amma hmm. sonra öyrəndim ki, yəni bir yaşından sonra öyrəndim ki, kompot etsə sağlam deyil. Yani neçə yaşından sonra? Mən bir 15-dən sonra. Nə bilim, bir yaşından sonra. Çünki uşaqlar bəlkə bunu bilirmiş deyə kolanı sevirdilər. Kola ümumiyyətlə xarab olma ihtimalı var. Albert onun üçün tarakandan düzəldirlər ona görə. Nədən düzəldirlər? Tarakandan. Hə, tarakandan. Kola. Mən hələ də ona inanıram, bilirsiniz. Elə dostum. Ola bilər. Hansı tarakandan görəsən? Asab, o hansı tarakandır? Nədatdır tarakanlar? Gedib hardan seçirlər onu? Məncə elə bir kamp var, tarakanları yığırlar, böyle hər gün qaçırdırlar falan. Siz kola edirsiniz. Siz kola olasınız. Dudu delidir. Amma desələr bugün Pepsi üçün işləyəsiz istəməzlər. 100 var, hə, Grevzadə. Deyərlər Pepsi yox da, prestijimiz düşür. Fanta yədə cəhənnəm. Portfolyomuz üçün yaxşı. Fanta uyğun nədir axı? Sarı tarakan yox. Qohumları bəlkə Fanta uyğun. Düz deyir, hamam böcəkləri də var. Qıda bu yaxın. Fantaya heç nə qatmırlar, onda belə çox. Fanta portakaldan düzəlir, çox bəllidir. Kolaya girməyə bacara bilməyən tarkanların bir qismini Fanta'ya bəlkə kola, Fanta'nın tarkanlı versiyasıdır. Tarkan yox, tarakanlı versiyasıdır. Ha. Kola. Mənə görə, elə bilirəm ki, o dünya yaradılışında birinci kola yaram, sonra Fanta yaram. Mənə görə Fanta elə bir yerdədir. Məsələn, kola 1, Fanta 2. Bəs Sprite? Sprite 3-dür. Məntiq nə, amma Sprite birinci yaranıbdır. Sprite yaranıb, sonra ona... Tarakan qatıblar. Tarakandan qatıblar. Olub kola, portakal qatıblar olub. Mən beynimdəki təsəvvür edirəm ki, sıralama olanda, o 1-2-3 sıralaması hörmət var. Hörmət olaraq. Hörmət olaraq kola, Fanta Sprite. Hə, 100% beynimdə. Bəzi dönərxanalarda gedirsən, deyirsən bəs dönər, bir də kola. O da qayıdır ki, kola yoxdur, amma Pepsi verə bilərəm. O düşünür ki, mən sənə Pepsi-dən də keçişdirə bilərəm də. Yəni bunu verim, bir də onu soruşur. Soruşanlar bilirlər ki, kola Pepsi-dən yaxşıdır. Soruşmayanlar deyirlər ki, ala Pepsi kola eyni şeydir onsuz da. Onsa bəzi bölgələrdə koladır da, yəni sarı kola, ağ kola, bir də kola. O, mən inanmıram amma o söhbətə. Yox, elə deyil, mən şahid olmuşam. Yəni sarı kola deyəndə Fanta gətirirlər, yəni koladır. Amma bunun belə olmağı bombadır, çünki bir yaşdan sonra yenə öyrənirsən ki, Fanta da, kola da eyni şirkətə məxsusuymuş. Sən o bir yaşdan nələr öyrənmişsən? Bir yaşdan sonra düşünürsən ki, Z nəsli 11 tuş oynamadığı üçün əylənə bilmirlər. Şey sən Z-sən, burada kimlər Z sayılır? Z nəsildən başlayır. Z nəsli 11 tuş oynayır. Z nəsli bu dəqiqə 11 tuş oynamır. Oynayır onlayn amma. 11 tuş tamamilə bitir. Belə deyim də, mən 2001-ci iləm. Biz oynadıq bir 8-ci sinifə qədər, haradasa 2013-ə qədər oynadıq, 14-ə qədər oynadıq. Sonra bitdi. Bəlkə sənə görə bitdi, qardaş. Yox, məhlədə görəm də. Bəlkə sizin məhlədə bitdi. Bəlkə başqa məhlələrdə görəm. Bəlkə hansısa, amma bizim tərəfdə. 11 düş oynayan Azadlıq metrosu tərəfində. 11 düş oynayan, 11 düş oynayan Z nəsli xahiş edirik, rəylərdə özlərini göstərsinlər. Yox, qarış-qarış gəzirsən. Belə qaydasını yazsınlar, başa düşdün? Necə qaydası nə idi 11 düşün? 11 düşün qaydası. Belə hamı yaza bilər. Hər məhlədə fərqli olmuş. Kəllə 11 idi. Kəllə də 11 idi. Kəllə bizdə 5 idi. Bizdə 11 idi amma. Niyə kəllə niyə bu qədər cəsarətli bir şeydir? O şey söhbətdə bax axı 2 dəfə ayağı vuranmazsa. O bir hamleyə onu eləyir deyə oyun bitdi. 2 dəfə vura bilərsən göydə amma top. Göydə vura bilərsən yerdə. Məsəl üçün bizdə heç 11 düş deyildi adı. 12 idi. Hə, bəzi yerlərdə 12 idi. Və biz əvvəl mən əvvəlki məhləyə gedirdim. Tuşdur, tuş. Biz tuş. Amma tuş biz də tuş deyirdik. Əvvəlki məhləmizə gedirdim. Orda 11 düş idi hələ və qaydalar fərqli idi deyə mən ortada qalırdım. İki dəfə ayaq vuranı qapıya keçirdin, bir də xal yeyirdin, yemirdin. Top sahibi sənsənsə və bunu eləmirsənsə itirmirdin. Yox, o heç. Ümumi olaraq qaydada mən iki dəfə ayağımı vurdumsa, xal yeyib keçirdim qapıya, yoxsa prosto qapıya keçirdim? Yox, məncə sadəcə qapıya keçirdim. Yadımda elə qalıb ki, qapıya keçirdim. Hə, qapıya keçirdin. Amma 11 duş həyatımızdan yavaş-yavaş çıxdı, bilirsən. Məsələn, bu həftə uşaqlarla 5 dəfə 11 duş oynayırsan, böyük ehtimal gəlin həftə 4 dəfə oynayasın, 3, 2, belə-belə. 11 duş həyatından belə çıxır. Amma sürüşkən var ya, sürüşkən, məhlələrdəki sürüşkən. Bundan anidən qopursan. Məsələn, bugün sürüşürsən. Nəyi nəzərdə tutursan? Gedirdin məhlələrdə, sovetdən qalma məsələn, dəmir sürüşkənlər olur. Paslı dəmir, altı bunun paslı davası... deyil. O qədər sürüşülüb ki, dəmir... Bunun davasını döyürdün ki, məni aparın sürüşməyə. Bildin. Məsələn, bunu bugün eləyirdin. Ola bilsin ki, sabahı bir gün o sürüşkənin qabağından keçəndə belə baxıb deyəsən ki, neyinirəm ala mən? Mən niyə sürüşürəm? Həqiqətən mənasız əyləncədir və qısadır da. Çox tez bitir, hə, odur. Sürüşkən problemi odur, çox tez bitir. Sürüşkəndən elə qırılırsan, anidən. Sürüşkəndən qırılmağın səbəbi nənələrdən asılıdır. Sürüşkənə ancaq nənələr aparır.
Nənələr də heç vaxt axşam saat 6-dan sonra aparmır. Nənələr də üzülür görəsən sən sürüşkənlə əlaqəvi kəsəndə ki. Məncə heç üzülmürlər. Məncə də biraz rahatdır, amma üzülsə belə 100% atavaz ala deyər ki, evə sürüşkən al. Nəvən böyüdü. Hə, yenə də amma nənə. O nənə səni ancaq ora aparırdı deyə. Olan qalan tək missiyasını itirmiş. Çünki günorta saat 3-də aparırdı. Günəşin dağıtdığı mənasında uşaq da ölür, sən də ölür. Özü o da dəmirdi də. Axşam vaxtı niyə aparmırdı? Günəş panelini işləyir. Yox. Çünki axşam çox adam var idi. Yox. 5 idi, saatı 5 idi. Bunun saatı 5 idi ki, günəşin belə gedən vaxtı. Hətta sənə deyim ki, yayda 7 idi. Biraz soyusun o dəmir. Qışda sürüşkənin başqa bir funksiyası gəlir. Orada qışda deyəndə payızda palçıqlı ayaqqabıları sürüşkənin o dəmir olur aşağıdan çıxan. Ora belə təmizləyirlər. Elə bir funksiyası gəlir, yayda gedir təzələnə. Dəniz molda sürüşkən var, böyük. Hə, ona istəyirəm bir dəfə yoxlayım onu. Amma ora da yenə nənələrlə getmək. Onun bir xidmət olmağı mənə çox qəribə gəlir, bilirsən? Məsələn, o oyuncaq attraksion deyil o. O belə bir xidmətkən bu mərtəbədən aşağıya sürüşkən onu qoyanam düşünüb ki, cəmat öləcək barda. Sən nə düşünürsən? Yəni bu bir şey deyə əyləncə deyil də, bu deyir ki, mən belə sürüşərək daha tez gedə bilərsən. Bunun üçün işçi ayırıblar olan. Və pul da alır buna görə də. Düşün ki, şeydir, hansısa ailə gəlir deyir ki, bizə 4 nəfər çıxardız, belə ata, ana, nə bilim də belə, o geyimdə belə. Belə-belə, hə, kostyumda zadda adamlar oradan sürüşərək çıxmaq olardı belə. O çox qəribə. Uşaqlar niyə kostyum geyinir? 4 nəfər dedin, nənə yenə qıraqda qaldı. Nənə ancaq gətirmək. Nənə transportdur da, bilmirəm, sənə A nöqtəsindən B nöqtəsinə təhlükəsiz çatdıra bilən. Bəlkə ata ölüb, nənə gəlib. Yox, dedi 4 nəfər. Görsən, yəni ailənin sadalayanda nənəni yenə qırağa saxladı. Yox, nənə axı belə ağır sürüşməz. Belə sürüşsün ha? Yox. Bir dənə Gör, nənə deyir ki, siz gedin, mən gələcəm. Ay, sağ ol. Uzbeklər, yox. Üzbeklər taciklərdir. Taciklər türkdür. Birdən bu haqda yenə... Günasıq sən apostrof görmüsən, apostrof. Görmüşəm. Durğu işarələrini. Amma mən bitişini görmüşəm. Apostrof amma... Sən necə? Bitmişdi olay. Amma qalıntılar qalmışdı. Necə ki, o sovetin də biraz şeyləri qalırdı. Şeir. Müəllim bizə yazdırırdı, amma deyirdi ki, uşaqlar, o yoxdur. Amma bilib. Apostrof durğu işarələrinin arasında həm adına görə bir... Sənətər bir mifik bir qəhrəman adına oxşurdu, apostrof. Həm də ki, ümumiyyətlə qoyulan yerinə, ümumiyyətlə istifadəsinə görə apostrof mənə görə ən hörmətli durğu işarəsidir. Çünki nə elədiyini qoyduğun anda bilirdin. Vergülü bilmirsən, məsələn. Çaşırsan, bura vergül görəsən, qoyuldu neynədir ki vergül, belə qalır. Amma apostrofu qoyanda, məsələn, apostroflu bir söz deyin mənə. Etibar. Böyük ehtimal E-dən sonra qoyulur. Amma bilməliydin axı, hansı sözlərdə sən apostrof qoyursan. Bəzi sözlər var ki, orada bilmirdin ki, apostrof var ya yox. Amma bunun doğru qoyulma ehtimalı demək istəyirəm ki, vergülün qoyulma ehtimalından daha çox. Düz deyir. Bir sənətə, duruna deyil də, durunadır. Durunada şey yoxdur, apostrof yoxdur. Apostrof olduğu sözləri belli eləyirdi təxminən. Yamata Kutasayidə hara qoyulurdu apostrof? Yoxdur. Niyə yoxdur? Çünki apostrof onda öcə qalxmışdı. Mən oğlum bir gün gəlib məndən soruşsa, ata bu nədir burada apostrofu? Mən oturub ona apostrof haqqında uzun-uzun danışaq. Biri var idi, biri yox idi. Kəllə 11 deyil. Sizin məhlədə çox səhv oynayıblar 11 tuşu. 11 nə idi bəs? 11 CRSB. 11 Kəndində onda 5 idi. 5-dir, qardaş. Əgər 11 eləyiblərsə, 100% belə çox vicdansızlıqdır bu. Lap birinci qərar qəbul olunub. Bunun kimi insanlar deyib ki, Kəllə 11-dir, biz sənin aləm dəyib bir yox, yox, mən səhv xatırlayır ola bilərəm. Onda da səhv xatırlayır. Bir ara, hətta xüsusilə də bizdə. O qədər inkişaf elədik ki, həm də bu tez çıxır da qapıda olan, əyağı dizi yığışdırdılar, ancaq kəlləyə keçdilər. Bir müddət sonra hamı Parkinson olurdu. Hamı şox kəllə, şox kəllə, hüceyrələr, neyronlar öldü də. O, çərçivi 11 duruşda çox çətliydi. Sən nə bilirsən hüceyrələr, neyronlar? Tiblə deyəsən maraqlanırsan, Fəridim. Tiblə maraqlanmasam da, yox, tiblə şey deyəmələm, çünki həkimlər qədər oxumamışam, 6 il zat. Mən o sahə adları mənə çox sanki yerinə oturuşmuş adlar. Məsəl üçün, androloq sanki ortada bir andır var da. Tam oturub da, amma ginekoloq belə daha həssas. Mənim üçün ən çətin mövzu şeydir ki, tax ki, həkim oldum, müalicə eləyəcəm. Müalicə vaxtı, riski birdən nəsə yadımdan çıxsa, mən necə müdaxilə eləyərəm? Ürəyi... Görürsən, həkimlər əməliyyatdan əvvəl təkrarlayırlar. Aysa, babu. Və təsəvvür ki, və sən... Ya da bilməyənə YouTube-dan açıb baxsan, açıq. Tibə heç girməyək. Əgər bu barədə danışacaqsa, Hipokratın andını bir dəfə oxuyaq heç olmasa.
Hipokratın andını bilirsən, birdən dedi ki, misal üçün, mən ürək həkimi, cərrah zad olacam, and içirəm. Neyəsən onda? Hipokratın andını açdı. Namus və şərəf. Təzdən oxuyasın. Bir şey deyim, bəlkə deyir ki, and içirəm ki, nə bilim, filan filan. Bilmirsən axı Hipokratın, bəlkə deyir ki... Mən deyirəm ki, bəlkə başdan andıvı içirsən, sonra deyirsən ki, məsəl üçün, yolda kimi görsəm, ona kömək eləyəcəm. O andı içib qutarandan sonra and içmiş olursan axı. Yox, yəni... Əvvəlcədən dedin ki, tox ki, Hipokratın andı bu saat çox çətin məsələdir. Riski dedin ki, and içirəm ki... Oxumayaq sonrasını. Sonrasını oxumayaq. Axı, and içdin. And içirəm ki, bəs oxuyursan, oxuyursan, axırda böyük ehtimal belə bitir. And içirəm, and içirəm, and içirəm. Risklidir. Birinci sözü gördün, and içirəm. Bəs sonrası maraqlı deyil sənə. Onda birinci sözü oxumayaq, sonrasını oxuyaq, sonra and içək. Lox, birinci and içirəmi səhvli ilə oxusaq, oxumayaq sonrasını, bağlayaq məsələ. Hipokratın andını aça bilərsən. Apollona, Loğman Asklep. Higeya və Panakeya, böyük ehtimal ki, bu nəsə seyahatlar. Qohumlardır. Və bütün tanrıların şahidliyində and içirəm ki... Asa! Onda dayan. Tanrı onu oxuma. Uzun ol. Sonrasından biraz oxu görək. Həyatımı, sənətimi tərtəmiz bir şəkildə istifadə edəcəm. Hamı da var. Sidik kisəsi daşından əziyyət çəkənləri yarmayacaq və onları bu işlə olanlara həval edir. Diget. Bir dəqiqə, bu detalı veribsə, onda burada çox detal var, bilirsən. Bir saniyətə qrip olanları zoğal çayı düzəldəcəm ki, bir Hansı evə daxil olaramsa, ancaq xəstənin xeyrini düşünəcəm, qəsli olan bütün pisliklərdən qaçacam, istər azad, istər kölə olsun, kişi və qadınların bədənini suyu istifadə etməkdən çəkinəcəm. Andın ən əhəmiyyətli yeri məncə budur. Ən cərraham, niyə gedib sidik kisəsində problemli birinə çox? Yox, demək istəyir ki, mən öz işimlə məşğul olacağım da, mən, misal üçün, androloq deyiləmsə, girişməyəcəm bu işə. Deyil ki, əgər elə bir şey olsa, sidik kisəsində problem görürsəm, onu yarıb özüm şeyləməyəcəm də, bilən adama. Oxşuyursan anca. Sidik kisəsi orada deyil, ay, bəlkə, amma başqa şeyin kisəsi. Afar deyir ki, bunu yar, mən düzəldim də bir də ona. Sonra deyir ki, indi tik. Ay, zarafası nə maraqlıymış. Şey deyim, tibb universitetində oxuyanlar hələ də bu andı içir. Bunu necə maraqlanmaq, bunu sorusun. Məncə orada müəllim deyir ki, tez Hipokrat. Şeyə and içirlər, nədir bu? Apollona yazılar and içirlər, məsələn. Məncə hələ tibb universitetinə and içirlər. Məncə lap başlığındakı bu... Rektora. Birinci kursdakılara, Hipokrat andı yazırlar, amma mötərizə şey yazır, ixtisar. Özet hali. İxtisarla, o bak şey var, şeylər var idi. İxtisar yazırdı, ay. Görürsən, Herodotun andı var. Yox. O da olardı da, kəş. Herodotun andı məncə kısa olardı, bu qədər uzun olmadı. Ata yurdunu oxumayın. A, bomba attı ama bir şey değil. Bir dənə bu antda bir dənə belə yeri var. Ya, məndən istifadə üçün zəhər istəyənə onu verməyəcəm. Belə bir hərəkət tərzini belə tövsiyə etməyəcəm. Bunun kimi bir hamilə qadına uşaq salması üçün kömək etməyəcəm. Bu o deməkdir ki, abort eləyən bütün həkimlər Hipokrat andın pozulur. Neyse dostlar, biz andı içəsi olmadıq. Çox. Çünki hamısını eləyə biləyəcək. Amma sonda rastlaşdırır adamı. Sonda belə bir şey deyil, o həmin and içən adamı. Andıma sadiq olaramsa, qoy həyatımda və sənətimdə nəsibim, xoşbəxtlik və insanların rəğbəti olmaramsa bunun əksi olsun. Xeyr, xeyr. Bir də sənə buraxıb. Deyir, 3 ay ərzində xitab verə bilərsən. Əsı ver orada. Bu tam and deyil, bir sən and içdin. Bu şeyə oxşuyur, bir sən yeriyəndə kafelərə baxıb deyirsən, ax kafelə ayağımı vursam, ölüm. Hə, hə, hə. Amma daha çox yedirmiz olur. Sidik səsi yarsam, öləcəm. Görün, Pifagorun andı olsaydı nə deyərdi? Hipotenuzdan zaddan danışardan da. Anamın canına and içirəm ki. Ya da arvadımın, çünki hipotenuzdan... 90 dərəcəli üç bucağın yan güzgüləri. Yan tərəflərinin kvadratının cəmi... Hipotenuza. Hipotenuzun kvadratına bərabər olar. O işə and içmə deyil ki. Amma kaş o deyir sənə and içmə teması. Tusi-də də olardı. O Tusi Paş aksiyomu var. Orada kaş and içərdi ki, bu aksiyom mənimdir. Onda paş heç nə deyənməzdi. Mən o aksiyonu bilmirəm, nədir ki o? Tusi-nin tapdığı bir dənə aksiyon var idi. Bunun sonra, məsəl üçün, 18-ci əsrdə bir dənə Alman alimi Paş adında, Paş familiyasında yada. Alman idi o. Hə, Alman idi. Dəyik deyil. Hə, hə. Həmin teoremi yenə tapıb, sonra məlum olub ki, bunu Tusi-də tapıbmış. Amma məncə bu ancaq bizim kitaplarda Tusi-Paş aksiyonu. Mən də Avropada buna Paş aksiyonu. Paşdı, Tusi-ni kimə? Çünki bu sonradan belə bir şey var, onu 20 əsr əvvəl nə bilim, flankəslər demişdi söhbət kimi də. İbn Nəblinlə. Hə. Yəni, tapıb, bəlkə də Tusi tapıb, elə-belə dəftərdə yazıb. Həndəsə də, imin həndəsə kitabında sinifi dəyişdikcə, bilməm, 5-dən başlayırdı, 6-dan başlayırdı, 11-ci sinifə kimi gedirdi və sadəcə rəng dəyişirdi. O Tusi-nin o forması, arxada qlobusda... Çəkməyib. Amma Tusi o şəkildə çox klas dişi. Çox klas dişi var. O dövr alimlərinin, məsələn, heç biri tam olaraq şey olmayıb,
Androloq olmayım. Məsələn, Tusi həm də astronomiya bilirmiş, bilirsən, həm də maliyyə ilə bağlı nəsə kitabı var. Da Vinci kimi. Hə, tam olaraq, məsələn, mən həndəsə, mən şeyəm də, nəm, cəbir müəllimiyəm deyə bir şey olmayıb o vaxt. Mən bilgi bir insanam. Hə, magistrı, o vaxt o dövrlərdə bir sən konkret bir şey olmayıb deyə. Biraz ağzı yani sözü tutan adam... Ki, kimsə qızına deyirmiş ki, bax, Tusi necə ağıllıdır. Hə, əsəl. O deyibdir ki... Tusi də niyə... bəlkə də buna görə eləyirmiş hər şey. Qız deyib, mama, niyə ağıllıdır? Yəni, onu ağıllı eləyən nədir? Maması qayıdıb deyə bilməyibdir ki, bu çünki həm həndəsə bilir, həm astronomiya bilir. Çünki mamasını da çox şeydir. Tusi... həm də qızına desək, qızı deyəcək ki, bunu niyə böyük şey kimi Aristotel də bilir də? Yəni bu məni Aristot yox, eyni dövrdə yaşamayıb. Yəni deyirəm ki, bunun elə biri olub. Hə, yani. Elə biri o dövrdə də ki, o da bilir də. Çünki hamısı bilməliymiş. Amma zarafatsız görəsən məsələn Tesla lambiskanı tapanda hansısa ana qızına deyib ki, az Tesla lambiskanı tapdı. Uğurlu görünüb də, uğurlu kişi görünüb. Yəni onu da Edison uğurluyub. Çünki Edison cındırdı. Edison yaxşı insan deyil. Heç yaxşı insan deyil. Heç yaxşı. Edison'un üzünə baxanda mən bilirəm ki, bu adam Tesla'dan ona uğurlayıb. Tesla'nın üzünə baxanda bilirəm ki, ondan uğurlayıb. Saf imiş. Hə. Üz quruluşu belə mənə artıq hər şeyi... Elə bil ki, Tesla indi yaşasaydı və risk gəlsə indi Tesla. Tesla gedib Elon Musk'ı məhkəməyə verməz ki, mənim adım. Amma Tesla. Edison gəlsə və Edison markası olsa, o gedib ondan da pul qopatmaq istəyir. Özür gələn kimi, məsələn, qayıdan kimi ölümdən qayıtdım. Bir dənə dolma yer çıxar. Tez bazara şey eləyir. Edison konkret şeydir, zır paketi kurtqaya atanlar var. Edison 100% məhləsində uşaqlar oynanır, çıxıb qışqırır. Hara qışqırır. Maşından uzaqdır. Top kəsirmiş Edison. Hə, o qədər şey olub da. Tesla ilə dost olubsa, Tesla'nı qapıya qoyub həmişə. Tesla məncə ümumiyyətlə futbol oynaya bilməyib, amma Edison azdan çoxdan. Amma doğrudan zarafat, Tesla hansı idmana yaraşardı? Mən niyəsə ilk ağlıma gələn handball oldu. Çünki əlində işıq zat tutubsa, topu da qaşır. Bəlkə qohum olublar. Edisonla. Bəlkə bir-birini sevməyən iki xala oğlu olub. Əmi oğlu ola bilər. Xala oğlum bir-birini sevməmə ehtimalı az olur. Sizcə Tarzanla Maquli bir yerlərdə qohum deyil. Qohumluğum bilmirəm, amma mən şeyi düşünmüşəm. Rastlaşıblar görəsən. Məşədə? Hə. Yaxşı, rastlaşanı nə deyirlər? Birincisi sən keç, yoxsa mən keçsin. Məsələn, burada bunaqıl gedir. Burada da bu şey gedir, bilirsən. Orada bir keçənə deyiblər ki, görəsən bu keçə. Tarzan sarmaşıqdan sallanır da belə ora. Tarzan oyudur. Bəs Maqli necə? Maqli Tarzanın spin-offudur elə. Meymun böyüdür Tarzanı. Bilmirəm, yadımdan çıxmamış. Tarzanın meymunu böyüdür. Maqli özü-öz division yasıyla. Amma Maqlinin ən azından soyuqdan canavar qoruyur da, misal üçün. Tərbiyəsini canavar verir də. Tarzanın civisi olub bir dənə bildiyim. Mənim oxuduğum nağıllarda bir civisi olub. Məncə Tarzanla Maqli görüşsə avtomatik bunlar gey olacaq. Hə, çünki öz yaradılışında birini görəcək. Görəcək və necə elə budur. Hə. Onda görüşməsin. Yox, onda görüşməsin. Görüşməsinlər. Homofob deyiləm, amma görüşüm istəmirəm. Tarzan amma daha asil görünür mənə. Hə. Yox, Tarzan biri getimçədir. Tarzan hippidir, bilirsən? Tarzan çox bombadır. Maqli konkret getimçədir. Tarzan hippidir. Belə saçı zadı da uzun. Belə baxsan rave zad deyilir Tarzan. Amma Maqli sən əziyyətin içində qınam çıxan belə bir kənd uşağıdır Maqli. Maqli şırdalan içində. Tarzan amma şey kimidir, avatar. Maqlinin canı bərkdir zad. Tarzan amma filtersiz içir xırdalanı. 100%. Tarzan hətta tekila şatsad da atır bir sənin orada. Arada. Nə Maqlin belə? Miller zad içir. Maqli yox, ay Maqli. Yox, qardaş, Maqli getdi bu gün. Maqli güləşə yazılıb Polnu medal gətirə bilərdi. Belə bir məlumat var. Taylandın Lopburi əyalətində hər il meymun ziyafəti adlı yığıncaq təşkil edilir. 600-ə qədər meymun oranın yerli əhalisinin qonaqlıqda iştirak edirlər, təşkil elədiyi də. Meyvə və tərəvəzdən hazırlanmış süfrədə meymunlar nəsə yeyirlər. Əhalinin də inancına görə bu hansısa tanrının rəqibləri ilə döyüşərkən meymunlar onlara yardım edib ona görə. Hə, insanlar meymunlara qonaqlıq verir. Buna ildə bir dəfə şəkildə ildə bir dəfə ki, bura bir dənə meymundu qarpızdan nəsə belə götürür. Baxaq da. Olar mən də baxım. Meymunlara qonaqlıq verirlər. Şeydir. Yəni. Görəsən, o məclisdə belə hansısa qonağı təşkil edən və yaxud da meymun anası uşağına deyirmiş ki, yeməyi axıra qədər ye. Yoxsa nişanlının çirkin olasısa. İnsanlar oturmur bunlarla. Onda insanlar burada çox da yaxşı hərəkət eləmirlər. Məsələn, qonaqlıq verir amma insanlar var. Bir masaya oturmur. Meymun qucağında otursun. Yo, eyni masa çörək kəs. Yəni bu qədər şey eləyirsən, bir də otur məndə. Amma o məclisdə kola olmaq istəyirsən ha. 100% meymun
yemək yeyəndə görüb ki, yoxdur, işə dağıdıb masanı. Çünki kola istəyir. Meymun fantanı nə içərəm. Nə həvəslə içər fanta. Kolanı çox yox, belə yediyi yerdə öz də görərlər. 100 söz bu məclislərdə xeyirxəyə çadırları gəlib çəldirmiş. Bir dənə belə yekə kamazlar gəlir iki dənə. Tez qazanları zadı çıxardılar ki, bugün meymun ziyafətdə. Bir dənə xala gəlir oturur yekə. Başlayır aş pişirməyə. Balıqdan arxasında. Yekə meymunlar var belə bədən. Qoruyurlar. O məsələ gələndə. Çox güclüdürlər, amma həmişə elə bilirəm ki, adama zərər verməz onlar. Götlərini görəndə elə olursan. Götləri çox belə məsum götdür. Görəsən, o məclisə gələndə də rütbə teması kimi ayağa dururmuşlar, qorilla gələndə. Allah, o qoril gəlsə, mən belə ayağa durarım. Hə, bir də qorillərlə bağlıdan kino çəkmişlər. Qorillər əməli başı danışırdı, neynirdi, onların öz mədəniyyəti. Babam bəy olun. Görən o məclisə tort sal gəlir, baxır da. Şey var, bəs meymunlar onu yesələr zəhərlənməzlər. Belə bir məlumat verir, itlər şokolat yeyəndə ölürlər. Şirin şey yeyə. Hə, mən çox qorxuram artıq heyvana nəsə verəndə. Ölürlər, ziyan da deyirlər. Yox, yox, mən artıq heyvana nəsə yemək verəndə 100% əmin olmaqsan, bu səni öldürür eləmir sən canı. Buna görə ölmə. Düzən. Ona görə dedinin də tortu görəsən meymun kremin zadını yesə zəhərlənmə. Qastrit olar amma. Amma ildə bir dəfə keçirilir də o məclislər. Hə? İldə bir dəfə. 100% 5-ci 6-cı məclisdə meymunlar biliblər temanı. Hazırlaşıblar. Hə. Üstəcə onlar araq vururlar. Hmm. Səhər yemək yeməyiblər ki, bugün olsun. Bu gün məclis var. Necə biz toya hazırlaşırıq? Balaca meymunlara axırda xallar gəlib ki, Allahın qarasından bir Ya da hansısa meymun orada insanların arasında hörmətlidir. Görürsən ki, kimə deyirlər onu? Bir dəqiqə bunu aydınlaşdıraq. Kim yığır birinci bunlar? Deyirlər ki, yəni get meymunlara denə ki, qonaqlıq var. Bunu necə həll eləyirlər? Hansı meymunlara əsasən? Əziz meymun. Mən elə bilirəm ki, o meymun topluluğunun içində bir dənə meymun var. O bir meymunlardan daha ağıllı olan. Ona deyirlər ki, yığ uşaqları gətir, qonaq. Mauqli də o şey. Yox. Mauqli gedir tapır onu. Meymun məncə gəlir. Ya da belə ola bilər. Bir meymun var, gözətçi meymun. Hər ayın axırı çıxır ora ki, bilmirlər axı onlara təqvim yoxdur. Qonaqlıq var yoxsa yoxdur. O ildə 12 dəfə bunu edirlər və ilində tutur. İndi məsələ burada. Sən niyə onu meşə və yaxud da şeydə Bəlkə onu hansısa şahlıq sarayında verirlər. Yox, şəkildə axı göstərir, düzənir. Şəkil səhvdir də. Məncə də bir sən... Şahlıq sarayında verərlər. Görəsən, hansı növ meymunu çağırır? Bir dənə meymun növ var. Bonobo. Götü narahat edici dərəcədə qırmızıdır. Hə, hə, ağ, ağ sifətdir. Çox qırmızıdır. Madagaskar qırmızıdır. Mən götəm, deyən bir qırmızıdır. O məclisin axsaqqalı da onsuz da. Parqovdakı meymuna çox yazığım gəldi. O heç vaxt yararlana bilməyəcək bu məclislərdən. Xəbəri yoxdur. Yox, həmişə işləyir. Həmişə işləyir. Heç kim belə... Onu axşam şeydi, salfet qarşısına gətirdilər. Onu deyəcəkdim ki, heç kim gətirə də bilmir. Də oradan bura. Axşam salfet qarşısına gətirdilər. Oy, bilə, restoranda olsa zor olmaz. Bir yerdən sonra meymunlar da bezər ki, 5 ildə yeni yerdəyik. Bəlkə fərqli yeriyə. Hətta sonda şeydilər, şəkil zad çəkdirirlər də o 11-ci sinifdə məzun oldu. 2 manat verirlər ki, bunu tez gətirdim. Meymunlar hə, ofisianta insana görə sən çay var. Özdə Tarqovdakı meymun deyir ki, mənim fotoqraf tanışım var da. Meymunlar həmin gün pul yazılmırlar deyə çox daha xoşbəxtdirlər. Məsələn, pul yazılma olmasaydı, toy xəbəri olmasaydı. Məncə amma yazdıranlar da olur, hörmət əlaməti olur. Verən olur. Kimə verir yaxşı? Qoril olsa, məsələn, 100% pul yazdırar qoril. Ya da pul yazılmasa da, banan olur, belə bir salxımda 30 dənə zad banan. Qoril gətirib verər ki, Sən. Elə bir ki, kəlləqən də alır gətirir. Rayondan zadan gələndə nəsə gətirirlər, özünə süt, qatıq zad, o tərz bir şey kimi gətirir. İndi o məclisdə ofisiantlar meymun olur, yoxsa insanlar? Məncə insan olur. Özdə meymunlar. Çünki dəyər verib məclisi yaradıbsa, şey verəmir. Qulluğunu da edir. Verəmir ki, bizim masaya. Yerdən otururlar, yoxsa stol? Yerdəndir, yerdən. Şo, biz məclisi çox şeylədiyi, o məclisi biz, çox qurumsal. Yox, biz toya qaçdıq. O məclis siz necədir? O uşaqlar, o məclis siz necədir? Bir dənə uzun masa qurulur. O bir sənin Türkiyədə zaddı olur, 30 metrlik pide. Hə, 30 metrlik pide yaptılar hansısa ildə. Elə bir masa qururlar, gəlirlər, bananları atırlar oraya ki, gəlin. Anca banan. Yox, banan deyə, almaz atlar var idi, qarpuz atlar var idi. Asorti. İstəməzsən ki, meymun kompot da içsin. Meymun kompot içsin, amma bunu tələb eləməsin. Hə, mənə kompot verin deməsin. Qabağına qoyulsa içsin. O heç nə istəyənməz. Ya da deməsin ki, mən bunu bəyənmirəm, feyxoa kompot verin. Məncə şey deyirlər, məsələn, səhər yığır ki, bir meymun o birindən, sən haradan yedəsən? Yolusuzsansa gəl bir yerdən. Eyni salxımdan sallanır. Bəlkə meymunları götürüb servisdə verirlər. Hədə o şah doktorlar zad olur. Deyirlər ki, gənclik metrosuna yığırlar, hamısını aparırlar. Bəlkə etiketdə yığışırlar. Niyə biz ancaq restoran şey edirik? Hədə eyləncə şey. Hədə şey. Rave eləyirlər meymunlar. Yox, rave də eləmirlər. Yox, sadəcə... Şeydə iş partiləri olur, məsələn, Friday night, belə bir şey. Meymunun bir martini içmə haqqı var da, ildə bir dəfə. Məncə yoxdur.
Siz niye Məncə bir şey deyim, meymunların martini içmə haqqı yox. Məncə var. Uşaqlar çox meymun deyə. Yəni bu ancaq şarlıq sarayına yığa bilərlər. 300 nəfərli. Hə, etiketdə olmaz. Yox, həm də ki mən bu qədər meymunu ancaq şarlıq sarayına yığa bilirəm beynimdə. Görsək kimi çağırırlar oxumağa meymunlar biraz. Oxuma çağırmırlar. O qədər hörmət qoymurlar. Ancaq yesinlər deyəcəm. Bilmirəm, bu məclisi qurursansa məncə hörmət qoyursan deyə. Adamlar tanrı ilə döyüşüb kömək ediblər. Oy bilər. Təsəvvür o gün gəlirsən toy danışmağa ki, bəs ayın 27-sinə mən toy salmasın. Deyir, yox, meymunların günü. Zarafasız meymuna yeməyə o gün inşallah anca banan vermirlər. Yox, anca banan deyir. Pis olaraq. Çünki məclis adı ilə çağırırsan və yenə banan. Deyir, olsun, yedik. Tapıram da. Evdə vardır. Amma verdiyi bananda heç olmasa şey versin. O qeyd olu bananlar olur, üstündə sticker. Bilsin ki, bahalı banan. Yo, bravo banan alınıb. Banan onsuz da bu evində də yeyir. Sən bunu elə bir şey verməlisən. Daha yaxşı banan verməlisən. Yəni, məclisdə yeyir. Kiwi yesin bu da. Elə bir ki, kimisə məclisə çağırıb, məclisdə mərcuz pul versələr necə olur? Onu evdə yeyirik. Amma 11-dən sonra 100% marojna verirlər olur. 100%. Sağ olun!